Gəncə şəhər Baş Polis İdarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində külli miqdarda narkotik vasitə dövriyyədən çıxarılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan məlumat verilib. Şəhər Baş Polis İdarəsinin Nizami rayon polis idarəsinin ərazi üzrə polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən Samir Hüseynov saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman 0,3 qram çəkidə narkotik maddə olan metamfetamin aşkar edilib. Samir Hüseynovun ətrafında keçirilən istintaq əməliyyat tədbirləri nəticəsində məlum olub ki, narkotik maddəni tanışıb mətləb adlı şəxs 10 manata satıb. Davam etdirilən əməliyyat tədbirləri nəticəsində qanunsuz olaraq satış məqsədi ilə narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini Mətləb Əliyev saxlanılaraq polis bölməsinə gətirilib. Onun üzərindən isə 0,33 qram narkotik maddə olan metamfetamin aşkar edilərək götürülüb. Mətləb adlı şəxsdən tanış idi. Mero tərəfdən şəhətlər binasının yanından görüşdük. Papiti dedim, yəni götürəb, dedi, götürə bilərik. 10 manatlıq da mağa götürdü, verdi. Elə götürüb evə gedirdim, çəkmək istəmək istəyirdim. Yolda polis əməkdaşları saxladı. Düzgün gecədən aldım, Samirlə görüşdüm, elə papiti. Piyada gedirdim. Üzü dedi, vəziyyət budur, belə elə. Mən də dedim, mən də bunu tapmışam, belə bir şey var məndə. Üzü götürdük, bir 10 manat oturdu, pul xaçlanıldı. Mən də biraz ona verdim ona. Şəhər Baş Polis İdarəsinin Nizami rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini İqbal Əli İskəndərov saxlanılıb. Polis idarəsində üzərinə baxış keçirilən zaman 1,125 qram narkotik maddə olan heroin aşkar edilərək götürülüb. İdarə əməkdaşlarının keçirdikləri növbəti uğurlu əməliyyat axtarış tədbirləri nəticəsində şəhər sakini Asif Bağrov da saxlanılıb. Onun üzərindən 0,2 qram narkotik maddə olan heroin aşkar edilərək götürülüb. Tutulmuş polis əməkdaşları götürdülər, gətirdilər bura idarəyə, üstümə baxış zamanı keçirdilər, gördülər ki, üstümdə heroin var, yəni özüm istifadə etsin. Polis idarəsinə gəldi, üstümə baxış keçirdilər ki, cibindən avar şeylə, çıxartdım 1 qram kokosuydu, özlər orada çəkdi mənim iştirakımla. Çəkdilər 1 qram kokosuydu. Şəhər Baş Polis İdarəsinin Kəpəz rayon polis idarəsinin ərazi üzrə polis bölməsinin əməkdaşlarından keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində isə qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş Hüseyn Allahverdiyev saxlanılaraq polis idarəsinə gətirilib. Onun üzərinə baxış keçirilən zaman 3,17 qram çəkidə narkotik maddə olan metamfetamin aşkar edilərək götürülüb. Götürülən maddi sübutlar müvafiq ekspertizaya təqdim edilib. Faktlarla bağlı Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsinə araşdırmalar davam etdirilir.